Vətən müharibəsi zamanı ermənilər ən çox nədən qorxurdu? Düşmən Hadrutu vermək istəmirdi. Hadrut onlar üçün əziz bir yer idi. Puskuya düşən əskərlərimiz hansı taktikanı işlətdilər? Ani bir hücuma keçməli idi ki, düşməni qəfil yaxalayaq. Heç vaxt unudulmayacaq dost. Məni oradan ateş altından çıxarmaq üçün dağ, meşə, ərazi o yollardan sürüyə-sürüyə gətirdilər. Döyüşçü gündəliyi 21 yanvar saat 23-də ən baxımlı kanalda.